Yaponiya avia şirkəti tərəfindən hazırlanan virtual reallıq sistemi bu sakit okyan cənnətinə real səfər təəssüratı yaratmaqla səyahətçilərin seçiminə təsir göstərmək niyyətindədir. Sistemdən istifadə edən gələcək səyyah qurğunun qaşıq zolağına bənzəyən lentin üzərində addımlayaraq, yediyi xüsusi eynək vasitəsilə hava adalarındakı çimərliklərə və ya mağaralara səyahət edir. Qurğu görüntüləri eyni zamanda buradakı çiçəklərin və torpağın iyini hiss etdirməklə nümayiş etdirir. Hətta monitorda şəlalə görünən zaman yaxınlıqdakı sərin keş işə düşərək ətrafa kiçik su damcıları səpələyir ki, bu da səfər illüziyasına tam reallıq hissləri verir.